Salam dostlar, son zamanlar oxuduğum ingilis dilinin öyrənilməsinə aid çox maraqlı bir məqaləni sizlə paylaşmaq istəyirəm. Deməli, 1984-cü ildə Bangkok şəhərində belə bir araşdırma aparır. Xarici tələbələr, hansı ki Taylanda gəliblər, onlar Tai dilini öyrənmək istəyirlər. Və Bangkok Universitetinin nəzdində bir alim həmin tələbələri yığaraq növbəti 6 ay ərzində onlara dili yalnız dinləməklə öyrətməyi təklif edir. Amma bu metodun bir fərqi də var. Normalda biz bilirik ki, dərslərdə dinləmə olsa da, onun yanında mütləq şəkildə speaking dediyimiz danışıq bacarıları da praktik olur. Lakin bu alim belə bir şərt qoyur ki, növbəti 6 ay ərzində heç bir dərs ərzində danışıq olmayacaq. Yalnızca dinləyəcək. Və həqiqətən də bunun üzərində qururlar. Və 6 aydan sonra insanlar üzərində yoxlamalar aparlarkən baxırlar ki, həqiqətən də fundamental səviyyədə hər bir kurs götürən insan rahat şəkildə Tai dilində danışır. Təbii ki, bu akademik dil deyil, amma onlar danışarkən beyində tərcümə etmirlər, sözləri fikirləşmirlər, qramatik səhv etməkdən çəkilmirlər, hətta etmirlər və s. Dostlar, bu tədqiqat bir daha göstərir ki, həqiqətən də dilin öyrənilməsində dinləmənin nə qədər böyük əhəmiyyəti vardır. Mən sizi digər bir nəzəri ilə də tanış etmək istəyirəm. Automatic Language Growth deyilən avtomatik dilin inkişafı adlı bir konsept var əslində. Bu konsept nədən ibarətdir? Bu konsept uşaqlara baxılaraq əslində dil necə öyrənilir və nəyə görə biz bunu növbəti yaş dövrlərimizdə eyni nəticəni əldə edə bilmirik və yaxud da ki, hansı səhvlər edirik. Bax, bu iki məsələni araşdıraraq ortaya çıxıb. Deməli, Automatic Language Growth-a görə uşağın dil öyrənməsində 3 əsas və ana prinsip vardır. Bunlardan birincisi, uşaqlar daima qulaqlarını açırlar və çoxlu dinləyirlər. İkincisi, onlar demək olar ki, ağızlarını bağlayırlar. İlk xüsusilə 6 ay dil dövründə danışmırlar. Və nəhayət üçüncüsü, uşaqlar heç bir zaman test işləmirlər. Və nə olur dostlar? Artıq 2-3 ildən sonra onların nə dinləməklə, nə danışmaqla bağlı heç bir problemləri olmur. Və dili artıq bir növ mənimsəyirlər. Amma gəlin baxın, bugün bizə kurslarda olan, fərdi müəllim yanlarında olan, ümumiyyətlə, qramatika bu söz əzbərləmək metodu nə verir? Tam tərsi olaraq, uşaqlar daima qulaqlarını açırdılar, bizə kursda qulaqlarımızı bağladılar. Yəni, listeningə çox az əhəmiyyət verir. Və elə bir listenglər edilir ki, onu yalnızca çalışma işləyir, cavabları yazır. İkinci məsələ, uşaqlar ilkin dövrdə danışmırdılar, fokuslarını ancaq dinləməyə verirlər. Yəni, bu bağlıydı. Amma kurslarda bu daima açıq olur. Necə gəldi danış deyirlər? Əzbərə danış deyirlər. Bu da bir növ nədir? Əslində danışıq nəticədir, səbəb dinləmədir. Biz isə dinləmə etmədən danışdırırlar. Təbii ki, o da danışdırma nədir? Əzbərçilik və qısa müddətdir. Və ən nəhayətində biz uşaqların misalında gördük ki, üçüncü ana prinsip test işləməməkdir, test də öyrənilməz. Amma biz burada nə edirik? Ancaq test işləyirik. Deməli dostlar, bu nəzəriyyənin tamı-tamın ziddinə gedirik biz. Və təbii ki, sonradan nəticə almayanda təcrübə edirik. Amma əslində, heç bir təcrübləməyə ehtiyac yoxdur. Ona görə dostlar, həmişə demişəm, bir daha təkrarlayıram. Müəyyən yəni tələbələri mənə yazdıqları mesaj, şəxsi görüşlərimlə belə aydın olur ki, onlar artıq özlərini günahlandırırlar dil öyrənməkdə. Və mən isə onlara həmişə deyirəm, günah sizdə deyil. Günah yalnızca sizin yanlış metod və dərsliyi seçməyinizdə. Yəni, tamı-tamına bir ziddiyyətli bir metod götürürsən, sən nəticə ala bilməyəcəksin. Amma sən metodunu dəyişərsən, dolayısıyla qulaqlarını açarsan bundan sonra, ağzını bir müddətlik deyək ki, örtərsən növbəti 6-8 ay ərzində, yalnız çoxlu dinləməli edərsən və nəhayət test işləməyərsən, testlə dil öyrənmək olmaz, testlə imtihanından keçə bilərsiniz. Amma dil öyrənmək bir başqa şeydir. Bu üç ana prinsipi yerinə yetirsən, 6 ay bir il arası səbr edərsən ki, necə mükəmməl effekt aldığını özün belə şahid olacaqsın. Oldu, hər birinizə onlara atıyorum.